O, vətən uğrunda canından keçən qəhrəmanlarımızdandır. Vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Səməd Abdullayev 2002-ci ildə Göyçay rayon Qaraxıdır kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra valideynləri onun ali təhsil almasını istəsələr də Səməd vətənə xidmət yolunu seçib. Səməd Abdullayev 2020-ci ilin iyul ayında həqiqi hərbi xidmətə çağrılıb. O, xidmətdəykən vətən müharibəsinə qatılıb. Həmişə fəxri etmişəm, elə bir oğlum var. Bugün fəxri edirəm, elə bir oğlum anasıyam. Mərd qorunmaz olmağın orada da sübut elədi. Çox cəsur uşaq idi. Arzuları çox idi. En büyük arzularından biri de əsgər olmağıydı. Sevinə-sevinə əsgər getdi. İgidimiz vətən müharibəsində Füzuli və Cəbrayıl istiqamətində gedən döyüşlərdə fəal iştirak edib, düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edib. Səməd Abdullayev ötən il oktyabrın 1-də Cəbrayılın Nüzgar kəndində şəhadətə yüksəlib. Sentyabrın 29-da axırıncı zəngi oldu. Gecə saat 12 yarısında dedi, atan narahat olma, hər şey yaxşıdır. Eşitdiyimə görə onların bölükləri hamısı şəhid olub, sağ əsgər qalmayıb, yəni o haqda məlumatım yoxdur. O döyüşlərdə göstərdiyi şücayətə görə ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Rəşid Rəşidov, Şəhla Poladova, Xəzər Xəbər.